Atlet Kuzrə Azərbaycan çempionatı keçirilib. Azərbaycan Dövlət Bədən Tərbiyəsi və İdman Akademiyasının stadionda reallaşan yarışda 90 idmançı iştirak edib. Oğlanlar və qızlar atletikanın bütün növləri üzrə mübarizə aparıblar. Çempionatda paytaxt klubları ilə yanaşı bölgələrdən olan atletlər də qüvvələrini sınayıblar. Bu yarışlar hətta belə deyək, Tokyo Olimpiadasına lisenziya xarakterlidir. Yəni normativ əgər yerinə yetirilərsə hansısa bir iştirakçı və idmançı tərəfindən o demək olar ki təsdiqlənə bilər. Beynəlxalq Federasiya, Beynəlxalq Atletik Federasiyasına bu nəticə göndərilir, rəsmiləşdirilir və əgər normativ doğrudan da yerinə yetirilibsə Tokyo Olimpiadasına lisenziya qazandırıla bilər. Qeyd edək ki, iyunun 10-u və 11-də yeniyetmələr arasında Azərbaycan birinciliyi keçiriləcək. İdmançılar yarışda 2 yaş qrupu üzrə qalibləri müəyyənləşdirəcəklər.